Çoxdandır vurulmuşam, nə rəhmi var, nə dostluğu var, nə yadası var. Şairlər içrə, şairlər içrə, sanma hünərsizdir vahidi, ay vahid nə yolsa, yenə bir iddiyası var. Nazlı yarım kara göze, helal helal bahar özü, helal helal bahar özü. Çalan saçan yanaklarım yandırar bayrı düzü, çalan saçan yanaklarım yandırar bayrı düzü. Bəzəmiş telində, gülməyin təli var belində. Çiçəklər bəzəmiş telində, gülməyin təli var belində.
vaxtı hədər itirməkdən qorxuram. Qanar üçün candan keçmək bir yox, qanmaz yükü götürməkdən qorxuram. Varsam varam malı, mülkü, sərvəti. Doğma olmaz yadın yağlı minnəti. Əlçim əlçim qazandığım hörməti şələ şələ itirməkdən qorxuram. Şələ şələ itirməkdən qorxuram. Oh,
Direkçisi var demiş şeref. Esen kardeş. Esen Boru. Esen. Şimdi gördünüz mü hakikaten baş terpeden musikçiler? Var ol. Her biriniz ayrıca teşekkür edilen. Mısır Mellim var ol. Teşekkür edilirim. Nofer Mellim çok sağ olun. Ansambolun her birisine teşekkür edilirim. İlerleyen dengelerimizde hele güzel musikiler, güzel muğamlar olacak.